Hörmətli izlədilər, videomuzun sonunda gördüyünüz 3 bacı Elnurə, Ramilə, Elnarə. Bugün ata ocağındadılar. Bugünlərim bunların ata ocağına gəlməkdə məqsədi. Bugün əzizlərim Aysu balamızın doğum günüdür. Bu münasibətlə sağ olsun qızlar əziyyət çəkib yol gəlibdilər. Var olun. Başınız uca olsun Elnarə, Ramilə, Elnurə, başınız uca olsun, Allah sizi var eləsin. Həmişə xoş günlərdə olasınız, olağın inşallah. İnşallah. Allah həçəsini verir, qismət eləsin, xoş günü, toy bayram qismət eləsin, ad günləri qismət eləsin inşallah. Mən Baysu balamı təbrik edirəm, böyük qızlardan olsun. Oy, oy, nə gözəl qonaqlarımız. Amin Allah. Təşəkkür edirəm, təşəkkür edirəm, xoş gəldin. Nargül xala. 100 yaşasın, ay keçsin. Təşəkkür. Sağ canlan. Günə gün olsun, xeyir işlər olsun, xeyir işlərini yaşat başına dönün. Çox sağ ol. Allah sizə də dəyməsin. Var olasın. Oradakılara da dəyməsin, qadın alın. Təşəkkür edirəm. Günay bəbi, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Səhmirəm, belə deyifiyyət edirəm, deyirəm, birdən deyifiyyət düşərsiniz, düşmərsiniz. Bu isə əzlərim Almaz bibimizin, Almaz bibimizin hədiyəsidir, Aysu balıya. Tort hədiyəsidir, var ol Almaz bibi. Hər zaman başın uca olsun. Bir dənə də hədiyəsi var Almaz bibinin. Onu bəlkə çəkmədik. Allah ömrünüzü uzun eləsin. Gələn ayaqlarınız var olsun. Allah sizi həmişə qorusun inşallah. Gəlmək də, yoxlamaq da borcumuzdur. Çünki bu layihədən bizi ən gözəl günlərə çıxmışıq. Allah hər günümüzü gözəl eləsin. Allah razı olsun. İnşallah əzizlərim, əlaqə qardaş da gələcək ailəsi ilə Gülnar bacımızda. Biz biraz çəkilişi tez çəkirik. Çünki çəkilişdən gəldim. Gördüm ki, gözəl qonaqlarımız var. Sevindim, şad oldum ki, qoy elə bu əziz qonaqlarımızı da lentə götürək. Həqiqətən Nargül xala, bu qızların, ümumiyyətlə bu ev tikilənləri bir yaxşı günümüzdə yanımızda görəndə çox fərəhlənirəm, çox qürurlanıram. Sanki elə bil məni qaldırıb qoyurlar dağın zirvəsinə. Allah başlarını uca eləsin. Onlar bilirlər ki, yəni Elşan bunun altından çıxan oğlandı. Yəni bu günlərim onlar bizə hörmət qoyub, sahib bizim qapıya gəliblərsə, sabahlarım bir məclisləri olanda, bir işləri olanda canla başla. Yəni bunun əvəzini 100 qat yox, 1000 qat çıxmağa qadir biriyəm. Var olun. Mən burada nəinki bugün, ümumiyyətlə fərq etməz əziz dostlarımız, fərq eləməz. Mənim yox, Ramilənin həyətində və yaxud Elnarənin həyətində bir iş olsa, hər bir kəsi, yəni nə qədər bu ev tikilən ailələr ki var, bu 22 ailə ki var, hər biri orada olmağı hər birimizə xoş olan bir haldır. Çünki biz böyük ailəyik. Çünki millətimizin dəyərli oğul qızları bizi yığıb öz isti qoyunlarına. Bu ailələrə onlar ata, ana, əmi, doğma olub onlara gözəl şərait yaradırdılar. Hər kəs, məsələn, Elnarə üçün yardım edən qardaş bacılar istəyər ki, Elnarənin övladının xeyir işində hər bir ev tikilənlər orada olsun və yaxud Elnurənin içində hər kəs olsun. Yəni, hər kəsi mehribançılıqda, mehriban olmaqda bizim gözəl qardaşlarımız, başda axsaqqallarımız görməklə çox şad olurlar inşallah. Bir daha sağ olun, var olun, Allah sizləri qorusun. Nə yaxşı siz gəldim, sizi gördüm, şad oldum. Özünüz də görsünüz ki, necə sevindim, necə ürəyim açıldı ki, sayımısınız, hörmət qoyub gəlmişsiniz. Allah hər zaman ürəyin açsın. Allah atı ocağımızdır bura bizim. Allah hər zaman süfrəni belə bol, açıq eləsin. Aysu balanda təbrik edirəm. 100 yaşasın, atalı, analı böyüsün. Allah gözəl gələcək. Xoş günlər arzu edirəm. Xoşbəxt olsun hər zaman. Allah hər zaman sənin bu yaxşılığı, əməllərini balaların qarşısına çıxarsın. Allah səni balalarından, o iki balandan sevinsin. Elşan qardaş, stolun da hər zaman bax, belə açıq olsun. Çox sağ olun. Deməyin Güllü ana hanı. Güllü ana da inşallah gələcək. Çünki mən çəkilişdən gəldim. Yəni çəkilişdən gəldim. Evə daxil olanda gördüm ki, evimizdən qeyri-adi səslər gəlir. Fikirləşdim ki, Elnarə ola bilməz, Ramilə ola bilməz, Elnurə ola bilməz. Amma gördüm ki, yox,
Üçü də buradadır. Ona görə də mən videonu tez çəkirəm. Güllü anamız da burada olacaq, əlaqə qardaşdır da. Nikim gələcək, xoş gəlib, hər zaman öz evləridir. Var olun, gələnlər də, gəlmək istəyənlər də, gələ bilməyənlər də. Allah hamınızı qorusun, təşəkkür edirəm sizlərə. Əzlərim, qonaqlarımız gəlməkdə davam edir. Növbəti qonaqlarımız, kilvələrimizdir. Bugün bildiğiniz kimi Aysu balamızın doğum günüdür. Bugün kimlərin doğum günüsə hər birini təbrik edir. Hər birinə Allahdan uzun ömür, can sağlığı arz edirik. Uzadan uzadan. Təşəkkür edirəm. Allah hamınıza razı olsun. Sağ olun. Allah sizi qorusun. Ata, ananı daim yanında eləsin. Gözəl günlər, gözəl talih, qismət Allah nəsib eləsin inşallah. Bu yaşın düşərli olsun. Aysu. Təşəkkür edirəm. Almaz bibinin tortunu yedik. Əzizlərim, indi keçmişik. Başqa tortumuza kirvələrimiz var olsun. Eldən obadan əsik olmasınlar inşallah. Ye, yetim, ye. Ay, yetim. Yetim sen de yetim. Allah sizi qorusun, Allah sizi var eləsin. Allah xalqımızı, millətimizi bir-birinə mehriban eləsin inşallah. Sabah inşallah gözəl, möhtəşəm çəkilişlərimiz var. Əziz və hörmətli izləyicilər, gördüyünüz bu Elşan Mustafayev sizlərə sabah yer kürəsinin ən gözəl videosunu çəkib paylaşacaqdır. Özünüzə yaxşı baxın. Ancaq və ancaq özünüzə yaxşı baxın, əziz dostlar, əziz qardaşlar.